vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Atom Magazin onlarla şov məhəlləsində dəridən qabıqdan çıxanları, ulduz olub parlayanları isə bir-bir indi təqdim edəcək. Amma keyfiyyətli işlər görənlər də var onlar arasında və kəmiyyət deyib ciblərin qayğısına qalanlar da var. Yüz eşitməkdənsə bir görmək məsləhətdir. Odur ki, Atom Magazin onlarla başladı. Danışana macal verməyən, özləri isə danışanda sözdən söz çıxardan bizim bu sözbaz şov əhlinin ilanı yuvasından çıxaran sözləri gəlir. Yəni, başa düşdürsün, söhbət anaslardan gəlir. Elə oyuncaqları biz evdə saxlamırıq. Məşhur kif açısı əməliyyat masasına uzandı. Döyülmüşdüm, yaxşı. Xatirəni bu geyiminə görə yerdən yerə vurdular. Mən çox ağıllı qadınam. Heç kəs mənə bir kəlmə söz deyə bilməz. Hansı küsülü məşhur xatirənin konsert verdiyi məkana çəkinmədən ayaq bastı? Aktrisa Tünzalə Əliyeva bətnindəki övladını itirdi. Uşağı götürəndə orada gördü ki... Mən istəmirəm mənim sənət yoldaşımı kimsə xəstə vəziyyətdə görsün. Küsülü əməkdar artistlər aylar sonra üz-üzə gəldilər. Seyid Cihan və Mətanət İskəndərli barışdı mı? Şov biznesin daha bir məşhur xanımının yolu məhkəmələrdən düşəcək. Göz yaşları. Həyatın acı üzü. Daha yaxşısını bacarsınsa, sən də elə. Bu dəfə isə Axundov eyni markalı avtomobilin qara rəngini alıb. Hətta avtomobilin nömrəsi belə yenidir. Burada deyiblər, varlığa nə darlıq. Baküydə olmaq, bizdə evdə olmaq hissiyatı veriyor. Şov atı verişində nanəri verişinin bir davamı kimi, amma özəl bir davamı kimi olsun. Bunun arxasında nələrdir yəni? Yüksək səviyyəli, özəl bir verilişdir. Bu, hər iki mənada Azər Axşamın oyunu. Bu dəfə sual atəşinə şov biznesin dilsiz ağızsız, səssiz, səmirsiz və qalmaqalsız saydığı Elçin Cəfərov tutuldu. Amma siz yanılırsınız, çünki artıq o da dilə gəldi. Məşhur kif açısı əməliyyat masasına uzandı. Hər kəsdən aylarda əməliyyat etdirdiyini gizlətsə də, bugün görünüşündəki dəyişiklik gün üzünə çıxdı. O məşhurun kimliyi isə sizi çox təəccübləndirəcək. Nə qədər gizlətsən, qaçmaq olmur. Əməliyyat olunduq, yaxınlaşdır istəyirsən buradan. Burun əməliyyatı keçirdən Elçin Cəfərov, sən demə, döyülübmüş. Dalaşmışdım, harusa 21-22 yaşımda, Şeronda oxuyanda, vurmuşdular burnuma. Döyülmüşdüm, yaxşı. Burnum sınmışdı, burdan sınmışdı və burdan çıxıntı var idi biraz belə, bax bu hissədən. O, mənim nəfəsimə problem yaradırdı, həqiqətən problem yaradırdı ya. Yəni, gedib estetik elətdirib, gəlib demirəm, çəpər əyirliyi var idi, yox, belə yox. Həqiqətən burnum, yəni bir tərəf işləmirdi. Elçin deyir ki, bu əməliyyat o siz düşündüyülərinizdən deyil, ha? Burnumda estetik heç bir şey yoxdur, əvvəlki şəkillərə də baxmaq olar. Siz orada göstərərsiniz, onu da göstərəcəksiniz.
Elçinin gənc yaşında belə saçlarına dən düşdü. Var, dənlər düşüb, mən narahat eləmirəm. Saç boyamaq, yəni bu haqda düşünmürəm. Ola bilər amma gələcəkdə. Hələ bəzi muğam ifaçıları isə Şirindil Elçinin məsxərə obyektinə tuş gəldilər. Muğam oxuyanlar var idi. Saçlarına şey qoyurdular, xına qoyurdular, nə qoyurdular, bilmirəm, belə qırmızı fason görsən. Kişi sənətçilər, hə? İndi də var, saçlarına, indi daha keyfiyyətli məhsullar vardı, yəni. O qədər hiss olunmur da, yəni. Şov biznes sularında üzən Elçin bu dəfə ayağının yorğanına görə uzatmadı. Saçlarını boyayan muğam ifaçılarını hədəf alıb elnə bir elədi. İstəyirlər həmişə cavan görsənsinlər də. Yəni, çox ağaranda saç ola bilər ki, hə, yaşlı görsənsinlər, müəyyən məclislərə bunları dəvət eləməsinlər. Çəkinmədən sözünü deyib Elçin yeni layihəsini də elə iddialı-iddialı təqdim etdi. Biz bir konsert çəkmişik, 7 mahnıdan ibarət. Akustik janrda mahnılarımızı canlı olaraq ifa eləmişik. Adını yazdım şəhərə, açılan hər bir səhərə, adını yazdım yerlərə, göylərə sevgili. Elçin yenilik edəcəyini düşünürdü ki, Zamiq onu geri atdı. Cəfərovun layihəsi, Hüseynovun İşıq Üzü Görən konsertinin eynisi çıxdı. Demirəm, o məndən götürüb və yaxud da mən ondan. Mən çıxartsam, indi təbii ki, deyənlər olacaq ki, bunu Zamiq bu konsert layihəsini çıxartdı, sonra Elçin çıxartdı, qoy olsun desinlər. Bunu mən özüm bilirəm ki, yəni mən heç kimdən heç nə götürməmişəm. Düzdür, çıxanda biraz narahat olduq ki, biz bunu birinci düşünmüşdük. Uzaqlarda tək başıma tükəndim gecələrdə. Qəlbimdə əbədi qalacaqsan, məni yaşadan insan. Birə-bir eyni olan konsertləri müqayisə edəndə isə Elçin başladı sudan quru çıxmağa. Bizdə canlıdır hər şey. Gəl bu günlük bitsin sənsizlik, bir günlük mənə bir sirli dünya göstər get, amma göstər get. Onlar hazır mahnı, mənə elə gəlir ki, onlar hazır mahnıları idi. Çünki bir müddət öncə mən o mahnını eşitmişdim və xoşuma da gəlirdi, mən ara sıra qulaq asırdım onu. Yalvarıram o günlərə, gözlərini qaytarsın. Bu da son günlər üzərində çalışıb yeni işlər təqdim edən Elçin Cəfərovun həm özəl xəbərləri, həm də gizli qalan məqamları. Bütün söz söhbətlərə, qalmaqallara və intriqalara ara verib, keçid alırıq xəbər turuna. Gəlin, baxaq görək, onların bu həftəlik nə xəbərləri var. Çörəyin ləzzini çörəkçidən, xəbərin istisini isə ATV Magazin onlarladan aldayıblər. Bizdə Magazinlər Magazini ATV Magazini onlarla olaraq həftənin 7 günü, günün 24 saatı el aləmi qarış-qarış gəzərək eşitdiklərimizi, gördüklərimizi çəkib sonra sizə çatdırmağa gəlirik. Bu dəfəki xəbərimiz hər mövsüm maraqlı, səs-küylü verilişləri ilə evinizin sevimlisi olan ən baxımlı kanal Azad Azərbaycanda yeni mövsümdə start götürən verilişlərdən olacaq. Görəsən, bu mövsüm ATV-də nələr baş verəcək? Kameramızı da götürüb yol aldıq çəkiliş meydançalarına. Səhərin gözü yenicə açılmışdı ki, qarşımıza ilk çıxan həmkarım Nanə Ağamalıyev oldu. Haqlıyım, amma sədə çox bağlıyım. Bir müddətdir canlı efirə ara verən Ağamalıyeva həftənin 5 günü ekranlara qayıdır. Gözəl həmkarım bu həyəcanını gizlətmirdi. Mən biraz başqa cür oldum bugün. Şov atı verişində nanəri verişinin bir davamı kimi, amma özəl bir davamı kimi olsun. Artıq səhərlərinizi şov atı və ilə açıb, bol musiqi ilə günə pozitiv köklənəcəksiniz. Nanə verilişi və uzun ömür arzulayıram. Mən əminəm ki, bu verilişdə gözəl musiqiçilər, gözəl sənətkarlar və təmiz musiqi, əsl musiqi səslənəcək.
ATV Show'nun musiqi keyfindən sonra sizi həmkarım Əkbərlə bol dedikodulu, sözlü söhbətli gündən günə gözləyir. Verilişimiz yeni adı altında efirə gedir, gündən günə proqramı. Tamaşaçılarımızı əmin etmək istəyirik ki, proqramımız baxımlı olacaq. Kimisinin bostanına daş atacaq, kimisinin isə çörəyinə yağ sürtəcək. Qısası nələr olacaq, nələr? Kimisi özünü PR etmək istəyirsə, bunun arxasında nələr dayanır, düşünürmü, daşınırmı? Kimisə fitfasıyla bu məsələlərə qol qoyur. Yəni, hər yönlü, hər tərəfli qonaqlarımız olacaq. Əməkdar jurnalist Eytibar Babayev isə bu mövsüm Türkiyə sənət karifeyləri ilə yerli sənətkarlarımızı bir səfərin təəssüratı verilişində görüşdürəcək. Bugün onun verilişindən mən bir söz deyə bilərəm. Sözsüz ki, özünə məxsus, sözsüz ki, hər zaman sülh yönlü, qardaş yönlü və yüksək səviyyəli, gözəl bir verilişdir. İki dövlətin sənətkarları bugünə qədər dilə gətirmədiklərini elə bu verilişdə açıqlayacaqlar. Axşamların qənimi Azər Axşam isə yeni veriliş ilə tamaşaçıları həm əyləndirəcək, həm də bol-bol hədiyə qazandıracaq. Verilişin adı Axşamın Oyunu. Bu hər iki mənada Azər Axşamın Oyunu və Axşamın Oyunu. Komanda şəklində yarışırlar. Adi insanlardan iki nəfər hər komandada kapitandır. Həftənin yorğunluğunu çıxartmaq üçün şənbə günü insanları ekran qarşısına dəvət edəcək. Beləcə gündüzləri ATV ilə açıb, gecələri də ATV ilə bitirəcəksiniz. Və təbii ki, əylənmək, deyib gülməklə yanaşı ən baxımlı kanal, xeyriyyəçi Hacı Nuranla birgə ehtiyacı olanlara da əl tutacaq. Həyat fondu olaraq yenilişdirik. Kömək eləyək, davam eləyək. Şükür Allah, günə qədər neçə insanları sevindirmişik. Daha çox biz kömək olunmuşları da çəkəcəyik. İllər ərzində kimə kömək olunub. İndi hansı xəstələr, yəni ehtiyacı olan insanları göstərəcək. Kimisinin dərdinə əlac, kimisinin isə yarasına dərman olacaq. Həyat varsa, yaşatmağa dəyər. Sonda isə gözlər hər bazar günü ən reytingli, qalmaqallı və maqazin aləmində illərdir sözünü deyib, birinciliyi qoruyan maqazinlər maqazinə ATV maqazin onlarla ediləcək. Siz hazırsınızsa, onda başladır. Bu mövsüm nələr edəcəyik, nələr? Yeni rubrikalar, isti xəbərlər, közərməkdə davam edən qalmaqallar, çat verən dostluqlar. İçəndə yox, yeyəndə ortaq qalır. Bu sözləri özümə də şamil edirəm. Odur ki, daimi izləyicilərimiz bu mövsüm bizimlə çox maraqlı olacaq. Gözünüz hər zaman ən baxımlı kanal Azad Azərbaycanda olsun. Qorxu Dəhşət Ağla sığmaz olaylar Hər kəs ekran qarşısına Bu xəbərimiz şo əhlindən yox, film aləmindəndir. Sinema Plus bunu da etdi. Bugün də Rahibənin Lənəti, Prokletçi Manakini, dünyaca gözlənilən bir qorxu filminin Biraz qeyri-adi təqdimatı keçirilir bizdə Sinema Plus gənclikdə. İlk dəfə dünya premierasından nə az nə çox, düz 2 gün öncə Dolby Atmos formatında Rahibənin Lənəti dəhşət filminin nümayişini keçirtdi. Tək və yeganə olan Dolby Atmos salıb, bəs gənclik moldakı Sinema Plus kinoteatrında yerləşir və bu film Dolby Atmos formatındadır. Yəni tam səsin atmosferasında bu qorxu filmində baxmaq olar. Когда я была маленькой, меня преследовали видения. Каждый раз один и тот же образ не давал мне покоя. Dünyada gözlənilən filmi biz dünya premyerasından 2 gün öncə, məhz bugün Azərbaycan tamaşaçısına təqdim edirik. Что? Видит Хигдео.
Qorxu filmini sevənlər bir araya gəlib filmin həyəcanını birgə yaşadılar. Çox maraqlı kinodur. Məsləhət görürəm, gəlib baxsınlar. Dəhşət kinodur. Adrenalin sevənlər, bizdən sizə məsləhət. Rahibənin lənəti filmini mütləq izləyin. Bunun üçün isə sadəcə Cinema Plus kinoteatrlar şəbəkəsinə üst tutmaq yetər. Простите. Bakıda məşhur Dosi Fashion Show'nun növbəti sərgisi baş tutdu. Hər zaman məşhurları dəvət edən məhz bu firma, görəsən bu dəfə bu şoya kimləri dəvət etdi? Türkiyənin ən böyük moda şousu olan Dosi Fashion Show'nun Bakıda növbəti tekstil sərgisi baş tutdu. Balo zalında keçirilən Dosi Fashion Show sərgisində Türkiyənin 40 tekstil şirkəti məhsullarını nümayiş etdirdi. Yılda 8 farklı organizasyon düzenliyoruz. Bakü'də olmak bizde evde olmak hissiyatı veriyor. Sadece Bakü'den Azerbaycan'dan müşteri ağırlamıyoruz. Bize Rusya'dan gelen müşterilerimiz var. Ukrayna'dan, Kazakistan'dan gelen müşterilerimiz var. Dolayısıyla Dosi ailesi böyle grup halinde farklı ülkelerde organizasyonlar düzenliyor. Sonra Dosi Fashion Show möhtəşəm partisi ilə davam etdi. Hər dəfə məşhurları öz partisinə dəvət edən Dosi Fashion Show'nun bu dəfəki fəxri qonaqları isə Rusiyanın öndə gedən ulduzları Natan və Anna Sidakova oldu. Akşam Natan və Anna Sidakova'yı davet etdik. Enerji Klub'də parti verəcəz. Dosi Fashion Show'nun Bakıda yadda qalan növbəti səfəri. Bu DJ istirahət nədir bilmir. Nə vaxt baxırsan iş başındadır. Söhbət DJ Roşka'dan gedir. Gəlin baxaq görək bu dəfə o kimlə işləyib və nə iş üzə çıxardım. Roşka daşqalaq olundu. Oğurladın, götürdün. Ay qardaş, sənin ideyan var, sən daha yaxşısını bacarsansa sən də elə. DJ-in quyruğunu kim tapdaladı? İnsan qabağa getdiksə, insan nəsə bir iş gördüyücə danışan çox olur. Şov məhəlləsində DJ-lərlə kəllə-kəlləyə gəlib yola getməyən Roşkanın bu sözləri hansı həmkarlarınadır? Qınamıram o paxlı insanları, çünki paxıllıq onların içindən gəlir. Diqqətli olun. Son vaxtlar başı qalmaqallardan açılmayan Roşka, qara bulud kimi başında dolaşan söz söhbətlərə ATV Magazin onlarla da aydınlıq gətirəcək. İnstagramda kommentlərdə yazırlar, qeyd edirlər ki, bəs bu nə işdir, sən uğurladın, götürdün. Yenə deyirəm, yaxşı elədim, götürdüm. Bacarırsan sən daha yaxşısını elə. Yəni, mən artıq heç kimi fikir vermirəm. DJ bu dəfə dilə dişə salan şəxsi həyatı yox, yeni etdiyi bu kokteyli oldu. Burada bütün Azərbaycanın indiyə qədər ən hit mahnılarının mən deyərdim ki, bir konsepti idi. Mən sənə yalvara bilmədim, dönüm ara gedim ara bilmədim, səni niyə qaytara bilmədim mən. Komandamız çalışdı, Rüstəm Qurbanov və bir də Nihat Məlik vardı, bizim vokalistimiz və Naz. Gənc ifaçıları başına yığıb ilin hitlərini qatıb-qatışdıran Roşkanın bu yeniliyini qəribçiliyə saldılar. Bu, oxşarlıqdır, yoxsa bir plagiat? Bu, bütün ölkələrdə var idi. Benim narim, narim yarim, suya düşdü hayalim.
beni kurbanı. Adam Azərbaycanda yox idi. Belə bir şey yox idi. Bunu mən elədim. Yəni düşünürəm ki, bəyənildi, sevildi. DJ El Qınasa da yerli məşhurlar ona dəstək çıxdılar. Hətta sifariş verənlərin də sayı az olmadı. Deyir, artıq Rəhim Rəhimli məzən gəlib, keçən dəfə deyir ki, Roşka, bunu davam elətdir. Həqiqətən mənim çox xoşuma gəldi. Bir neçə müğənnilərimiz var idi ki, Roşka, bəs bizim mahnımızı niyə salmadın? Mən dedim ki, bəs narahat olmayın, ikincisi var bunun. Nari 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 nari. Bu da son vaxtlar durmadan çalışan məşhur DJ Roşkadan növbəti bir fərqli klip layihəsi. Sıra gəlib çatdı onların Instagram rubrikasına. Gəlin baxaq görək həftə ərzində onlar hansı paylaşımları ilə, hansı çəkdirdikləri videoları ilə bizi heyran edə biliblər. Şou sakinlərinin əlinin altında olan Instagram bu həftədə xəbərlərlə dolub daşdı. Kimisi Bakıda, kimisi isə Bakıdan kənarda paylaşımlar etdi. Müğənni Zamiqin könlündən konsept verməyə keçib. Qərar verməkdə çətinlik çəkən Zamiq üz tutdu Instagram izləyicilərinə. Zamiqin Instagram fanatları da elə bil himə bəndiymiş. Zamiq yazını paylaşar-paylaşmaz istək şərhləri dolub daşdı. Zamiqdə fərqli olaraq isə Fatimənin bu rəqsinə görə Instagramda az qala onu daşqalaq etsinlər. Fatimənin ziyafət geyimindəki hind rəqsi qəbul olunmadı. Amma ünvanına yazılan mənfi rəyləri rəqqasə vecinə belə almadı. Hələ üstəlik onlara əccəb edirəm deyə acıq mesajını verdi. Sevimli həmkarım Ranar bir tortu belə bizə datdırmadı. Tortu elə yenicə yanımıza gətirmişdi ki, əlindən sürüşüb hovuza düşdü. Tortu kəsəydi uşaqlar. Tortumuz gəlir. Burada kəsəyəm, burada. Hə, elə bunu kəsəyəm. Aha, davay. Sən prosto şey ver. Yaxşı ki, tortun arxasıca özü getmədi. Ranarın hovuza olan sevgisi də bitib tükənmir. Əlində badə, əynində kostyum, atdı özünü birbaşa hovuza. Vay kaderimin ta kendisi aşk. Sorusuz sualsiz emrinde bozar. İndi bilmədiyi Ranar hovuza sevdiyindən atıldı. Yoxsa ki, başı gicəlləndi. Ne yaparsan yap, aşk yine yap, aşk yine yap. Ne dediğin dil, nasıl dedin onay. İmicində dəyişiklik edən həmkarın mətanəti isə bu saç düzümü ilə əfsanəvi Marilyn Monroe-ya bənzətdilər. Bu da Instagramda bu həftə ən çox diqqət çəkib rəylər yazılan paylaşımlar. Bir zamanlar yaxın rəfiqə olan, aralarından su belə sızmayan Tünzalə və Ülviyə arasında nə baş verdi? Görəsən, onlar yollarını niyə ayırdılar? Aktrisa Tünzalə Əliyeva bətnindəki övladını itirdi. Uşağı götürəndə orada gördü ki... İkinci dəfə ana olmağa hazırlaşan Tünzalə dərd üstünə dərd yaşadı. Həkim mənə dedi ki, orada şübhələnirəm. Thank you.
Görəsən Əliyeva ağır xəstəliklə mübarizə apara biləcəkmi? Mənə dedilər ki, bəli, onkoloji xəstəliyiniz var. Onun tükürpədici etirafları az sonra. Tünzalə Əliyevanın ağır xəstəlikdən əziyyət çəkdiyi zamanda sosial şəbəkələrdə hər kəs ona dəstəyə can atdı. Bacaran da bacarmayan da kömək əlini uzatdı. Diqqətlər ən yaxın rəfiqəsi, çiyin-çiyinə səhnələr paylaşdığı Ülviyyəyə yönəldi. Daşdan səs çıxdı, Ülviyyədən isə bir Instagram paylaşımı belə gəlmədi. Hər kəs Ülviyyəni, sənət yoldaşı Tünzaləni dar zamanında tək qoymaq da qınadı. Bu azmış kimi yeni layihəsində Key xanımın topuşu xuramanı dəyişməsi ilə söz söhbətləri daha da şiddətləndirdi. Ülviyyə yolunu ATV Maqazində onlarladan salıb, ayaq açıb yeriyən söz söhbətlərə son qoyacaq. Mən onun əleyhinəyəm. Mən istəmirəm mənim sənət yoldaşımı kimsə xəstə vəziyyətdə görsün. Haqsız duruma düşüb, qınaq hədəfi olan aktrisa özünə haqq qazandırmağa çalışdı. Mən təbii ki, onu qeyb dəymişəm. Təbii ki, biz hər gün zəyləşirik. Gündən bir təbii ki, görüşürük. Çünki illərimiz var bizim. Bizim 20 illik dostluğumuz var. O baş verənləri müzakirə olunan deyil, gizli qalan tərəflərinə işıq saldı. Necə ki, Rafael Coşkun, Mehribanlar, yəni dueti var. Həmçində Keyxanın və Topuş dueti var. İkilinin həyatda dostluğu davam etsə də, səhnədə birliyi sona çatdı. Mənim layihəm deyil, layihəni mən çəkmirəm, eləmək, mən sadəcə iştirakçıyam orada. Səhnədən uzaqlaşma xəbərini duyar duymaz isə, üzümüzü bu dəfə Tünzalə Əliyevaya tutdu. Biz yollarımızı ayırdıq son kampaniyasının, mən soyun işlərinə, uğurlarına sevinirəm. Sevimli səhnəsindən istəmədən uzaq düşdü. Ən azından bu il mən işləyə bilməyəcəm. Heç olmaya televiziyada işləyə bilməyəcəm. Lakin Tünzalənin dərdinin yanında bu dərd nədir ki? Aktrisanın dilindən eşitdiklərimiz sizi də şoka salacaq. O, bu ağır xəstəliyin xəbərini bətnindəki övladını itirməsi ilə aldı. Bəlkə də bu Allahın mənə lütfüdür. Vallahi billahi, çünki əgər bu düşük olmasaydı, yəqin, mən heç vaxt bilməyəcəkdim ki, mən bədxəstəli şişdən əziyyət çəkirəm. Uşağı götürəndə orada gördü ki, artıq uşaqlı boynu bədxəstəli şiş var. Bir dərd bitməmiş, digərinə duçar oldu. 5 xarici, 23 daxili uşağı, 6 ximiya alacağım, ikisini almışam. Bir analiz verəcəm, qalxar inşallah ki, ximiyalarımda qəbul eləyərəm, bitər bu. Gözəl aktrisamızın tək amalı sağalıb yeganə qızının yanında olmağıdır. Bizə isə bu çətin mübarizədən bu güclü qadına yalnız qalib çıxmağı diləmək düşər. Göz yaşları. Həyatın acı üzü. Təsadüfən başlayan sevgilər. Bahar. Murad. ATV-də hər kəsi ekranlara kilitləyəcək o gecə serialı gəlir. Elə eləmə ki, sənə universitetə həsrət qoydun. Bacının qisasını almamış. İkincə də rahat ölüm yoxdur. Serialın ilk bölümünün elə ilk tamaşaçısı da o gecənin öz perestişkar komandası oldu. Bir araya gəlib ilk uğurlarını bax belə qeyd etdilər. Yeni layihələr yeni həyəcan deməkdir. Bu mövsümdə o gecə ilə gəlir tamaşaçıların görüşünə. O gecədə o qədər
hadiseler baş verir ki. Yani o gece tek bir hadiseyle yatta kalmayacak. Öyle insanlar olacak ki öz özünü tapacak o serialda. O gecə serialı Bahar və Muradın böyük sevgilərindən, keçmişdə müəmmalı qalan uşaqlıqlarından bəhs edir. Acun bu dəfə də qız doğsa, qaytarma üstümüzə. Mən ölmək istəmirəm. Serialın əsas simaları da həyəcanlarını kameramızdan gizlətmədilər. Ki, böyük həvəslə başlamışıq ilk gündən çəkilişlərə, kollektivimiz əladır. Bu serial dramadır, burada sevgi də var. Əsəb də var, hiss də var. Bugün də aktual olan bir problem var, qız uşaqlarına qarşı olan haqsızlıq, gender bərabərsizliyi və s. Bu o qədər işlək bir mövzu deyil və çox insanların qəlbinə müsbət mənada yol tapa biləcək. Nəyə gülürsünüz? Heç, doğum tarixinizə. Burada gülməli nə var ki? Təsadüfə baxın, eyni gün, eyni ildə doğulmuşuq. Bu eşq hekayəsinin siz də şahidi olmaq istəyirsinizsə, hər həftə içi, hər gün saat 19:15-də gözünüz baxdıqca baxılan kanalda olsun. Xatirəni bu geyiminə görə yerdən yerə vurdular. Mən çox ağıllı qadınam, heç kəs mənə bir kəlmə söz deyə bilməz. Hansı küsülü məşhur Xatirənin konsert verdiyi məkana çəkinmədən ayaq bastı? Gecədə anban yaşananları ATV Magazin onlarla da fərqli izləyin. 18 sentyabr, Yaşıl Teatr. Zal hələ tam dolmayıb. Gecəyə qatılanlar sırasında artıq məşhurlar da görünür. Ön sırada isə ilk yerini tutan Xatirənin oğlu Emili görürük. Yenə də şayələr ayaq açıb yeriməyə başlayırdı ki, məşhurun həyat yoldaşı da kameralar qarşısında peyda olur. Odur ki, bütöv ailə tablosu düzəlmək üzrədir. Könlümə bir sevgi düşüb, qəlbimdə sonsuz yeri var, dilimdə Mediyaya qapalı keçən toy ilə yatda qalan Tunar isə bu dəfə komplekslərini kənara qoyub, həyat yoldaşı ilə əl-ələ görüldülər. Səninləyən sevgilim, səninlə məhəbbətim, unutmaram mən səni, sevgi dolu piyanəm. Xatırlayırsınızsa, bir müddət öncə Sevil Sevinç bacılarının kitparatda xatirə haqqında dedikləri gündəmə bomba kimi düşmüşdü. Xatirə xanım, sonra bizim Əhməd, sonra qala qrupundan Ceyhun, bunlar efirdə görünməsə, bir müddətdən sonra unudulur. Xatirə də yazdığı statusla bacılardan heç geri qalmayıb. Qalmaqalı daha da alovlandırmışdı. Şo əhli ki var, onlar başqa aləmdir. Xatirənin isə bu anda gözünə nə bacılar, nə də ki zaldakı digər məşhurlar görünür. Sevilən məşhur media önünə keçib iddialı vədlər verir. İndi biraz belə danışıram, yenə də deyəcəklər ki, bu özündən razıdır. Ay, nə bilim, yenə bu... Yəni, mənim seçdiyim repertuar hələ açıq havada ifa olunmayıbdır. Açıq havada sevgili canan oxumaq bilirsiniz nə deməkdir? Özünə və səsinə güvənən Xatirə İslam üçün bu tarixin başqa bir özəlliyi də var. Siz üçün musiqi günüdür, milli musiqi günüdür, Üzeyir Hacıbəyevin ad gündür. Düşünürsünüz ki, mən buna görə ayın 18-i konsert edirəm, yox. Bu mənim üçün bu 18 sentyabr tamam başqa bir tarixdir, tamam başqa bir mənanı daşıyır. Onu siz bilmirsiniz. İndi o barədə danışmaq istəmirəm, çünki mən çox kövrəlirəm. Bu barədə danışmayaq. Bütün bu sirləri isə sonda açıqlanacaq. Hələli isə Xatirə səhnə sənindir. Min eşitməkdənsə, bir dəfə elə görmək yaxşıdır. Bir az da gürültülü, bir az da sürəkli alqışlarınızla. Budur, gecənin əsas qəhrəmanı artıq bizimlə birlikdə.
sahipleri. Hatıra İslam sizin karşınızdadır aziz. Aziz dostlar, hoş gelmişsiniz. O bir baxım görüm. Yaxşı görə bilmirəm, qaranlıqdır. Arda. Kusursuz canlı ifalarıyla sözün əsil mənasında meydan sulayan xatirə, təəssüf ki, geyim mövzusunda özünü doğrulda bilmədi. Sosial şəbəkələrdə tənqidlər ayaq alıb yeridi. Kimisi bu geyimi onun bədən ölçülərinə yaraşdırmadı, kimisi isə ifa tərzində. Konsertin sonunda attığı addımı ilə isə o bütün tənqidləri kölgədə qoydu. Xatirə, konsertdən yığılan gəlirlə şəhid Müşfiq Orucovun adına bulaq tikdirəcəyini açıqladı. Bu da həftənin ən yadda qalan konsertindən yaşananlar. Diva Aygün Kazımova'dan növbəti bir yeniliyi var. Bəzi müğənnilərin bir mahnını çətinliklə üzə çıxartdığı bir vaxtda Kazımova onlara Duy adlı yeni layihəsini, yeni diskini təqdim etdi. Hər zamanki kimi eksklüzivlərlə dolu xəbərlər ATV Magazin onlarladır. Pop kraliça qadağalar qoyub şərtlər kəsdi. Danışır, amma qəbul etmirəm. Hər kəs deyir, danışanda öz mədəniyyətini nümayiş etdirir. Orada təbii ki, mən yoxam. Görünüşündən tutmuş, şov-biznes siyasətinə qədər 180 dərəcə dəyişən şov-biznesin banisi qalma-qal qazanında qaynamaqdan imtina etdi. Belə negativ danışmaq istəyən dedikodu, qeybətdir. Ancaq həmən blok qoyuram, heç elə bir nə eşidirəm, düzdür eşidirəm, amma eşitmirəm, danışır, amma qəbul etmirəm. Şov biznesi yaradan mən indi belə böyük çıxmasında və şov biznesdən bu qədər kənarda olan, adiyyatı olmayan bir insanda mən. O deyir ki, ağıllara gələn Aygünlə əsl Aygün bambaşqadır. Bəlkə indi bundan sonra da hələ neçə illər keçəcək. Necə varamsa, nəhayət sonunda da olsa məni anlasınlar. Bu qədər cəsarətli və iddialı ulduzun gecə həyatından belə uzaq olduğu ağlınıza gələrdimi? Gecə həyatı demək olar ki, 99,9% yoxdur məndə gecə həyatı. Gecə həyatım mənim sənət deyilsə, o zaman yoxdur. Məsələn, mənim dostlarım mənim üzümə həsrətdir. Onlar məni səhər tezdən görə bilərlər. Şov aləmindən kənar gəzən diva məsafələr qoymağa başladı. Yaşı olanlarla az. Yox, sevgi var məsafə. Bizdə də bir çox məsafələr var ki, onları qoruyub saxlamaq lazımdır. Bu sözləri isə Kazımovanın yeni Toy Boy, yəni oyuncaq oğlan mahnısındandır. Yaşı olanlarla az, yox sevgi var məsafə. I'm your boy. Mən qıskancam qan içənə. Həyatımızda belə bir oyuncaq tipli insan olur. Yox, mən həyatımda bu rolü daşıyan insana son dərəcədə hörmətlə və sevgi ilə yanaşmışam. Oyuncaq gözü ilə heç vaxt baxmamışam. Ona görə də elə oyuncaqları biz evdə saxlamırıq. Ölkənin əsas ulduzu tək mahnıyla yox, daha bir ilkə imza atıb. Yeni klub formatında albomla qarşınıza çıxdı. Duyduq, duymadıq deməyin. Duy albomum artıq ATV Magazin onlarladır. Duyun. Ehtiyacım var, məni anla və duy. Beynəlxalq
komandayla çalıştık. Artık her ev öz sevdiği, öz favori mahnısını seçir. Bazılarının elbette hoşuna gelir. Artisti Duy adlı albomunu beynəlxalq komanda ilə bərabər ərsəyə gətirib. İstedadlı bir gürcü, prodüseri, musiqiçisi, bəstəkarı, söz yazarı, bu söhbət Kahaberi'dən gedir. Mahnılar Bravo Records'da lentə alındı. Bu keyfiyyət təbii ki, mənim çalışdığım komandadan irəli gəlir, söhbət SS Production'dan gedir. Albomla eyni ad daşıyan Duy mahnısını dünya şöhretli DJ David Vendetta hazırlayıb. Bu hita tezliyle klip de çekilecek. David Vendetta ile keçen il oldu, bu təklif keçen il geldi. Bəli, Duy Vendetta ile çekilecekti. İnşallah bir Fransız rejissoru ile. Bu gelisi dizilerimi setlerim arasında Duy. Özüm başa düş, türde gizledim evdelerin arasında Duy. Tələbatlı Ulduzun yenilikləri və xəbərləri bitib tükənmir. Aygün Sevərlər, Pop Diva dekabrın birində konsert verəcək. Bəli, qarşıda konsert gəlir. Albomumuzun konserti, təqdimatı Vendetta'da gəlir Bakıya, bərabər olacaq əvvəli. Konsertimiz inşallah dekabrın 1-i Elektro Hall'da olacaq. O konsert necə olacaq, nə tər olacaq, o da artıq qarşıda yavaş-yavaş. Atıl Magazin onlarla da ekskluziv olaraq görəcəksiniz. Məni dünən sabah, hər gün, həm də gecə Duy. Bu da İlklər Kraliçasının ən son yenilikləri. Əlbəttə ki, ATV Magazin onlarla da. Sıradakı məşhur da həmkarlarından geri qalmayıb, ATV Magazin onlarla kamerasının önünə keçib, onlardan şikayət elədi. Şov biznesin daha bir məşhur xanımının yolu məhkəmələrdən düşəcək. Bəstəkarı Sevinç Ağasıyeva hansı ifaçının əlindən təngə gəlib, onu məhkəmə qapılarına gətirəcək. Çıxdığı səhnələr qədər məhkəmə zalları görən məşhurların sırasına daha bir əlavə olundu. Bu olay gündəmə damğa vuracaq. Bu dəfə bəstəkar və müğənni bir mahnı üstündə biri-birinə soyuq savaş açdılar. Söhbət isə Sevinç Musayevadan gedir. Saymamazlıqla klip YouTube-da, hər yerdə, efirlərdə, orada, burada. Əlbəttə ki, mənim də menedjerlərim var, YouTube kanalımın rəsmi menedjerləri var. Onlar bunu dərhal YouTube kanalından sildilər, çünki müəllif hüquqlarım tapdalanırdı. Və bütün kütləvi informasiya vasitəsilə bu qadın müğənni başladı artıq məni təhqir eləməyə. Məsələnin sonu isə məhkəmə qapılarına kimi gedib çıxdı. Məhkəməyə mən müraciət eləmişəm. Bütün dəlillər, bütün faktlar, şəhadətnamələr, yəni ki, Dövlət Müəllif Hüquqları Agentliyindən bütün mahnılarımın şəhadətnamələri məndədir. Əziz müəllimin mahnısının bəstəkarı Sevinç Ağasıyeva susqunluğu pozdu. Əsəblər tarıma çəkildi. Mən susurdum. Bu neçə ili susmuşam. İlk dəfə yəni öz müəllif hüquqlarımı qorumağı üstün bildim deyə mən ATV Magazinə müraciət etdim. Biz bir neçə il bundan öncə iş birliyinə başladıq. Dəstək mənim ona sırf dəstəyim əziz müəllimimlə başladı ki, bu mahnım 3 qıza verilmişdi. Bir layihə kimi. Dediklərin olur imiş sətir sətir. Nə olarsa o günləri bircə anlı geri gətir. Bu mahnının həm əqli mülkünün müəllifiyəm, həm də belə deyək, bunun PR-ının, reklamının kuratoru mən özüməm.
Və hamı elə bilir ki, bəs bunun adıyla da mahnı. Ondan sonra İstanbulda liman adlı mahnımı hədiyə elədim. Yəni ki, mən ondan bir qəpik pul almamışam heç bir mahnıma görə. Amma bir müddətdən sonra arada bir hörmətsizlik oldu. Və bu hörmətsizlikdən sonra da bu günə qədər nə bir zəng, nə bir üzrxahlıq, heç bir şey olmuyor. Müəllif hüquqları pozulan Sevinç xanım deyir ki, adaşı Sevinç Musayevaya dəfələrlə onun mahnılarını oxumağa qadağa qoysa da, Musayeva efirlərdə ondan icazəsiz oxumağa davam edir. O vaxt o hörmətsizlikdən sonra mən bütün mahnıları kütləvi informasiya vasitəsilə qadağa elədim. Yenə də bu saymamazlıq elədi. Hər efirdə çıxış eləyirdi. Sonuncu ən böyük saymamazlıq isə 3 il, təqribən 3 il bundan öncə İstanbulda Liman adlı mahnıya klip çəkməklə oldu. İstanbulda duman var, yar gələcək güman var. Biz sizə bəstəkarın açıqlamalarını olduğu kimi çatdırdıq. Danışmaq sırası Sevinç Musayevada və məhkəmənin tezliklə çıxaracağı qərardadır. Şou gündəminə öz gizli görüntüləri ilə damğasını vuran paparazzi rubrikası yenə də boş dayanmadı. Onları gizli və çox maraqlı çəkdi. İndi bir çox məşhurlarımız məhz bu rubrikaya baxıb təəccüblənəcəklər. Görəsən, məni onlar necə çəkdilər? Bax, indi baxandan sonra biləcəksiniz. Məşhurların gizli görüntülərinin tək məkanı olan ATV Maqazinə Onlarlanın paparazzi rubrikası yenə də efirdədir. Bu həftədə kameramız şou sakinlərini bir anda olsun belə gözdən qoymadı. Odur ki, baxın və agah olun, kameramıza bu dəfə kimlər necə yaxalandı. Müğənni Roza Zərgərli bir kişini əl qolu ilə əsəbi halda hədələdi. Dişini sıxıb göz ağartdığı da kim olsa yaxşıdır. Qalmaqallardan başa açılmayan aşıq Namik. Heç o da az aşın duzu deyil. Zərgərlinin əl qolla danışdığını görüb, o da əlini işə salır. Amma yaxşı ki, tərəflərin bu söhbəti şib qalmaqala çevrilmədi. Üz-üzə, əl-qolla danışan həmkarlar daha sonra keçdilər puça-puça. Görəsən, məşrular bu qeybətlə kimin evi yıxdılar? Zərgərli Namikdən ayrılsa da, əlini buraxmaq istəmir. Hər iki tərəf bu görüşdən yaman məmnundur. Nə gözlər vidalaşmaq istədi, nə də əllər. Bir-birindən qopa bilməyən məşhurlar sırasında Nisə Qasımova və Mətanət İskəndərli də var. Əməkdar artist kimisə əl ilə səsləyir. Xalq artisti isə onun əlini buraxmır ki, buraxmır. Həm əlini tutdu, həm də çiyninə vurub sözünü deməyə çalışdı. Əməlinə bax, əlimi burax, unut ismimi alma sonra. Ürəyim onu unut, bir də sevmə deyir. Xalq artisti getməkdə olan İskəndərliyə ona zəng etməsində xahiş edir. Amma Nisə xanım xəbərsiz idi ki, onun əyləşdiyi masada bayaqdan sənət günəşi Flora Kərimova gözləyir. Bu mahnı oynamadılarsa, demək oynamaq olmayacaq. Bir yuxudur, heç bilmirəm necə yolsun. Bu yuxunun sədasıdır yazın, tozun geç tez axı.
Ala gözlü sənətkarımız Nisə Qasımova Flora xanımla öpüşüb görüşəndən sonra dərhal xalq artistindən üzr istəyir. Demək budur ki, zövqü yoxdur. Beni affeder misin? Bakar mısın yüzüme? Güvenir misin yeniden? Biri-biri üçün Dərxan məşhurlar sırasında İzzət Bağırov və Manaf Ağayev də var. İzzətlə Manafın söhbəti də heç bitənə oxşamır. Bunu da deyəsən, Nüşabə Ələsgərli çoxdan başa düşüb. Ona görə də səssiz, səmirsiz, başını salıb aşağı, gücü verib masadakı yeməklərə. Şov biznesdə deyəsən növbəti qruplaşma var. Adətən, Vasif və Xəyyamla birgə görünən əməkdar artist Ədalət Şükürov deyəsən özünə yeni dəstə yığır. Qızğın gedən söhbətə dizayner İbo gəlişi ilə son qoyur. Ədalət Şükürova nə deyirsə, hamı dağılır. Onlar söhbət etməyində olsun, biz isə kameramızı döndəririk. Gecələrdə hədəfimizə tuş gələn müğənni Rüfət Axundova. Yansın gecələr, sabahı da söndürelim. Prodüsersiz gəzib dolaşan ifaçını avtomobilə qədər bax bu gördüyünüz adam ötürür. Bilmədiyi bu Rüfətin can güdənidir, yoxsa ki avtomobil dayanacağındakı mühafizəçi. Axundovun əyləşəcəyi avtomobilə diqqət. Əgər yaxşı yadınızdadırsa, Rüfət restoranların birinə ağ rəngdə bahalı avtomobildə gəlmişdi. Bu dəfə isə Axundov eyni markalı avtomobilin qara rəngini alıb. Hətta avtomobilin nömrəsi belə yenidir. Burada deyiblər, varlığa nə darlıq. Yeni həyata başladım sənsiz. Bu da bu həftə kameramızın gizliyin çəkdikləri. Biz isə getdik. Hələlik. Şov biznesdə növbəti barışıq. Bir toyda baş verən incilik uzun çəkmədi. Onlar barışdılar. İndi söhbət kimdən gedir? Diqqət ekrana. Küsülü əməkdar artistlər aylar sonra üz-üzə gəldilər. Seyid Cihan və Mətanət İskəndərli barışdı mı? Bütün bunlar az sonra. İndi isə qayıdaq bu məsələnin lap kökünə. Əməkdar artistlərin qalmaqal dəftəri elə ATV Magazin onlarlanın efirində açıldı. Vallahi haqlı olaraq məndən inciyir. İncimişəm də, incimişəm. Niyə bunu gizlədirəm? İncimişəm, əlbəttə incimişəm. İncimətsən sən. Mətanət xanımın dediyi bu söz həmkarını zilə çıxartdı. Əgər bir adam səndən toyda incisə, deməli o adam səni çox istəmir. Başqası mənim yerimdə olsa götürərdi mikrofonu, orada da yerə çırpardı. Bax, qaytarardı özünə mikrofonu, bir yaxşı kəlmə söyləyib çıxıb gedərdi də. Elza Seyid Cahanda heç də az aşın duzu olmadı. Bir toya görə illəri rəfiqəsinə bir toy tutdu ki, gəl görəsən. Toyda elə yorğun idim, heç özümdə deyildim mən. İçəri daxil olanda da ki, mən Vətənət xanım qarşılamadı. Hətta bir zamanlar hədiyə etdiyi mahnını Mətanət İskəndərlinin əlindən alıb İradə İbrahimova verəcəyi ilə hədələdi. İradə İbrahimova onu, biləm ki, sevdirəcək. Elza, səni öldürərəm. Bu qalmaqal iki rəfiqəni şov məhəlləsində biri-birindən didərgin saldı. Müzik
Vaxt ötdüyü zaman yetişdi. İki rəfiqələr qəfil bir məkanda görüşdü. Elza Seyidcihan Sərxanın ad günündə başı fatalı içəri daxil olur və masada oturan Mətanət xanımın yanından düz keçir. Özünü görməməzlikdən gəlir. Amma sonradan, deyəsən İskəndərlinin həsrətinə dözə bilməyib, özü gəlib əməkdar artisti qucaqlayıb, öpür. Xanım Gəncəlinin bir iflasını olmaq istəyirəm. Gəncəli qardaşımız da buradadır. İskəndərli də elə bir himə bəndiymiş. Elza xanımı bərk-bərk bir qucaqlayır ki, gəl görəsən. Gəncəli qardaşımız da buradadır. Onun şərəfinə. Bənə şəlali saçlara, o ay, o hilal kaşlara. Bu kadrlara baxanın heç ağlına belə gəlməz ki, iki əməkdar artist iki ay öncə biri-birinə bu sözləri deyə bilər. Gördün məsələ belə məndən belə yan-yan gəzir. Mikrofonu indi əlimə götürmək istəyirəm ki, deyim ki, Allah xoşbəxt eləsin. Belə mən də çox uzun danışan insan da deyirəm. Korotka yasın, rus demiş ki, sözümü deyirəm. Birdən belə deyir, yox, danışmaq olmasın, danışmaq olmasın, gəti. Özü baba. Baba buna belə mahnı olsun. Onlar nə qədər çəkişsələr də illərin rəfiqəsi olmağı sözünü dedi. Əməkdar artist hətta Elza Seyidcihana stul gətirməyi belə özünə əskilik saymadı. Cəfasını, nazını mən çəkərəm Sığal verib telinə əl çəkərəm Gecə gündüz xəyallara Bilmirik Mətanət xanım bu jesti ilə Seyidcihanın qarşısında günahlarını mı yudu, yoxsa kinsizliyini göstərdi? Biz yanmışıq, alışmışıq, bir can olub qarışmışıq, hey küsmüşük, barışmışıq, gəl küsməyək bundan sonra. Hələ bu azmış kimi Mətanət İskəndərli, Elza Seyidcihanın onun az qala əlindən alacağı gözlərin mahnısını da canlı-canlı oxudu. Gözlərim yabancı Qalmadı kalbim aşka inancı Seyidcihanı isə onu belə müşahidə etdi Gözlərim yabancı Bu jestlərin qarşısında dəmir qururlu Elza xanım da əriyib bitdi. Amma arada da deyəsən, qurban İradə İbrahimov oldu. Bahar çiçəyi ona vəd verilən mahnıya qovuşmadı. İradə xanım, yəni ki, İradə İbrahimova onu, gözəl də onu, biləm ki, sevdirəcək. Beləliklə, onlar hər kəsin gözü önündə rəsmən barışdılar. Nə deyirik, əziz əməkdar rəfiqələr, sağ əliniz digər küsülü həmkarlarınızın başına. Bu da ekskluzivlər mənbəyi ATV Maqazini onlarla kamerasından yayılmayan daha bir gündəmin bombası. Qılıncdan kəsərli sözləri ilə şov biznesdə at oynadan bizim məşhurlardan hələlik bu qədər. Hələlik niyə görə deyirəm? Çünki onların sözləri, söhbətləri bitmir ki, bitmir. Amma bizim efir vaxtımız məhz bu vaxtda, bu anda bitdi. Düz bir həftədən sonra onların söhbətlərini elə bir həftədən sonra davam edəcəyik. Amma hələlik təşəkkürlərim var. İlk təşəkkürüm Mon Capri studiyasına olacaq. Əlbəttə ki, vizajıma görə gözəllər, gözəli Sevana xanıma dərin təşəkkürüm bildirirəm ki, bax, bu cür gözəl mənə makyaj eləyib. Saçlarıma görə isə hər zamanki kimi mənim illərdir ustam olan Hüseyin ustama dərin təşəkkürlər. Əynimdə gördüyünüz bax, bu cür gözəl geyimimə görə isə Out Air Couture-a dərin təşəkkürüm bildirirəm. Məhz xanımlarımız əgər bəyənirsinizsə, siz də məhz bu modalar evinə yollana bilərsiniz. Bax belə, bu həftəlik bu qədər. Təşəkkürlərim bitdi və bu demədi ki, mən sizinlə sağollaşıram düz bir həftədən sonra. ATV Maqazini onlarla da onların xəbərini alın. Hələlik isə, hələlik.